Real Təhlil və İnformasiya Mərkəzi, Mir Şahin, hər vaxtınız xeyir. Təbii ki, əsas mövzumuz tarixi Şuşa bəyannaməsi olacaq. Azərbaycan-Türkiyə münasibətlərinin keyfiyyətcə yeni mərhələyə daxil olması. Baxmayaraq ki, həftə ərzində başqa maraqlı hadisələr də baş verib. Məsələn, İran İslam Respublikasında prezident seçkiləri keçirilib. Ermənistanda parlament seçkiləri biraz bundan əvvəl başa çatıb. Yəqin ki, mövzuya bir daha qayıdacaq. Amma bugünkü mövzumuz Şuşadır. Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsini danışacaq. Bəyannamə iki müstəqil dövlətin tarixi məram və tarixi niyyət vahidliyini önə çəkir. Tarixi kontekst olaraq Qars müqaviləsində istinad edilir və bununla da həmin tali yüklü sənədin qüvvəsi növbəti uzun müddətli tarixlər qədər uzadılır. İki öndərin, Mustafa Kemal Atatürk və Heydər Əliyevin kursu qeyd olunmaqla xalqlarımız arasındakı bağlılığa görə tarixi məsuliyyət daşıdığımız bəyan edilir. Sənəddə Şuşanın adının yalnız Azərbaycanın yox, həm də bütövlükdə Türk dünyasının mədəniyyət beşiyi kimi çəkilməsinin də mühüm tarixi mənası var. Şuşa bəyannaməsi Şuşanın məxsusluq məsuliyyətini Azərbaycanla yanaşı bütün Türk dünyasının üzərinə qoyur. Türk dili respublikaların geniş coğrafiyasını bu məcrada xatırlatmağa məncə ehtiyac yoxdur. Amma bu sənədin harda olması nasıl olmayaraq Türk dünyası vahidlərinin üzərinə bir Şuşa cavabdehliyi qoyduğunu vurğulamalıyıq. Bəyannamədə 1921-ci ilin oktyabr ayının 13-də imzalanmış Qars müqaviləsi əslində bir baza sənədi kimi xatırlanır. Ardınca qeyd edilən 9 fevral 1994-cü ilə aid Azərbaycan Respublikası və Türkiyə Respublikası arasında dostluq və hərtərəfli əməkdaşlığın inkişafı barədə müqavilə və Azərbaycan Respublikası və Türkiyə Respublikası arasında əməkdaşlıq və qarşılıqlı yardım haqqında protokol, eləcə də 16 avqust 2010-cu ildə imzalanmış Azərbaycan Respublikası və Türkiyə Respublikası arasında strateji tərəfdaşlıq və qarşılıqlı yardım haqqında müqavilə isə onu sübut edir ki, tarix boyu ortada bir sənəd varisliyi, saziş, müqavilə varisliyi olub və uzun illər ərzində Azərbaycan və Türkiyə öz münasibətlərini müxtəlif səbəblər və vəsilələrlə etibarlı gələcəklərə apara biliblər. Bu sənədlərin hər biri Şuşa bəyannaməsinin istinad sənədləridir. Biz bəyannamənin detalları üzərində dayanmayacağıq, amma sənədin beynəlxalq dəyəri və gücünə toxunmalı olacaq. Xüsusilə ona görə ki, bəyannamənin az qala hər hansı üçüncü dövlətə qarşı imzalandığını iddia edən ekspertlər də var və bizim arayışımız onları hesablanıb. Şuşa bəyannaməsində beynəlxalq hüququn prinsip və normaları, o cümlədən də Birləşmiş Millətlər Təşkilatının nizamnaməsinə uyğun olaraq qlobal və regional sülh, sabitlik və təhlükəsizliyin təmin edilməsində birgə səylərin davam etdirilmə vacibliyi vurğulanır. Bu fakt isə artıq özü Türkiyənin, Azərbaycanın beynəlxalq öhdəliklərə sədaqətini nümayiş etdirir. Bəyannamə heç də ona hesablanmayıb ki, iki dövlət, bir millət fəlsəfəsi bəzi qeyri-peşəkar emosional kontingentin iddia etdiyi kimi bir dövlət, bir millət tezisinə transformasiya eləyir, yaxud eləyəcək. Sənəddəki bu məqamı xüsusi əhəmiyyətli hesab edirəm. Azərbaycan Respublikası və Türkiyə Respublikasının müstəqilliyi, suverenliyi, ərazi bütövlüyü, beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığı kimi milli maraqlara söykənən məsələlərdə iki tərəfli və çox tərəfli formatlarda həmrəylik və qarşılıqlı yardım prinsiplərindən çıxış eləyərək. Elə burada da xüsusi vurğulanır. Türkiyə Cumhuriyyətinin qurucusu Mustafa Kemal Atatürkün və Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin müdrikçəsinə söylədikləri, Azərbaycanın sevinci bizim sevincimiz, kədəri bizim kədərimizdir və bir millət iki dövlət ifadələrinin xalqlarımızın milli mənəvi sərvəti kimi. Şuşa bəyannaməsi Azərbaycan və Türkiyənin birgə fəaliyyətini bütün region və Qafqaz üçün xüsusi faydalı eləyir. Elə 44 günlük vətən müharibəsi ərzində Azərbaycanın qələbə qazanaraq Ermənistanın 30 ildən bəri davam edən təcavüzkar siyasətinə son qoyması, torpaqlarını işğaldan azad etməsi, tarixi ədalətin zəfər çalması da məhz beynəlxalq hüququn bərpa olunması tək göstərilir. Şuşa bəyannaməsinin bir öhdəliyi də Qafqaz regionunda sabitliyin və təhlükəsizliyin möhkəmləndirilməsi, bütün iqtisadi və nəqliyyat əlaqələrinin bərpası, eləcə də region dövlətləri arasında münasibətlərin normallaşdırılmasıdır ki,
Burada da məqsədin coğrafiyası Bakı-Ankara birgə maraqları anlayışından daha gelişdi. Və Qars müqaviləsinin istinadı təbii edən bir müddəa da bu kontekstdə Azərbaycan Respublikasının Naxçıvan Muxtar Respublikasının xüsusi coğrafi vəziyyətinin nəzərə alınmasıdır. Naxçıvan Muxtar Respublikasının yerləşdiyi geoşərait, geosiyasi şəraitə verilən əhəmiyyət tarixidir. Hörmətli tamaşaçılar, biz burada sosial şəbəkələrdə qabardılan bir sıralarda avanturist, əksər hallarda məsuliyyətsiz iddiaların qarşısına sənədin vacib bir punktunu çıxarırıq. Tərəflər, Türkiyənin Azərbaycan işğaldan azad edilmiş ərazilərində Türkiyə-Rusiya birgə mərkəzinin fəaliyyətinə verdiyi töhfənin regiondakı sülhün, sabitliyin və rifahın təmin edilməsində mühüm rol oynadığını vurğuluyurlar. Belə, Qars müqaviləsində olduğu kimi, Şuşa bəyannaməsində də Rusiyaya ayrılan yer var və bu yer Ankara və Bakı ilə yanaşı, Moskva üçün də sülh, sabitlik, rifah nəzərdə tutur. Şuşa bəyannaməsi ilə Azərbaycanın harasa soxulacağını, kiməsə müharibə elan edəcəyini qabardan avanturistlərə isə bu müddəanı mütləq oxumağı təklif edərdik. Azərbaycan Respublikası və Türkiyə Respublikası müstəqillik, suverenlik, ərazi bütövlüyü, beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığı, dövlətlərin daxili işlərinə qarışmamaq prinsiplərini rəhbər tutaraq, müttəfiqlik münasibətlərinin qurulmasının siyasi və hüquqi mexanizmlərini müəyyən edirlər. Bir vacib məsələni də qeyd etməliyik. Şuşa bəyannaməsi hər iki dövlətin ilk növbədə öz müstəqilliyini möhkəmləndirməyə məqsədinin sübutudur. Türkiyə və Azərbaycan təhlükəsizlik şuralarının birgə çalışma niyyəti də məhz xüsusi vəziyyətləri nəzərdə tutur. Hər iki dövlətin müstəqilliyi üçün təhdidlər yaranarsa. Bir sözlə, bir millət, iki dövlət. Hörmətli cənab prezident, əziz qardaşım Rəcəb Tayyib Ərdoğan, hörmətli Türkiyədən gəlmiş qonaqlar, xanımlar və cənablar. Bugün həyatımızın tarixində əlamətlər gündür, tarixi bir gündür. Bugün biz qardaş ölkənin əziz Cumhurbaşqanını Rəcəb Tayyib Ərdoğanı Qarabağ torpağında, Şuşa torpağında salamlayırıq. Mən fürsətdən istifadə edərək bütün Azərbaycan xalqı adından əziz qardaşımı Şuşada, Qarabağda salamlamaq istəyirəm. Əziz qardaşım Azərbaycanda dəfələrlə olub, ancaq ilk dəfə Qarabağ torpağında Şuşada biz bir yerdəyik. Bu səfərin tarixi əhəmiyyəti var. Çünki bugün imzalanmış birgə bəyannamə, müttəfiqlik haqqında bəyannamə əlaqələrimizi, ilişkilərimizi ən yüksək zirvəyə qaldırır. Bəyannamənin adı müttəfiqlik haqqında bəyannamədir və bu ad özü-özlüyündə hər şeyi göstərir, hər şeyi deyir. Biz bugün yeni, keyfiyyətcə yeni əlaqələr qurmuşuq və bu bəyannamədə göstərilən bütün müddəalar bizim gələcək işbirliyimizin təminatçısıdır. Mən dəfələrlə demişəm basın konferanslarında, öz çıxışlarımda ki, bugün Türkiyə və Azərbaycan bir-birinə dünya çapında ən yaxın olan ölkələrdir. Və bizi birləşdirən bir çox amillər var ki, bu birliyi təmin edib. İlk növbədə tarix, mədəniyyət, ortaq etnik köklər, dilimiz, dinimiz, milli dəyərlərimiz, milli maraqlarımız, çıxarlarımız və xalqlarımızın qardaşlığı. Və bugün dünya miqyasında, dünya çapında
biz unikal əməkdaşlıq, işbirliği, müttəfiqlik nümunəsi göstəririk. İmzalanmış bəyannamə tarixə əsaslanır. Bəyannamədə xalqlarımızın böyük liderləri, öndərləri Mustafa Kemal Atatürk'ün və Heydər Əliyevin kəlamları öz əksini tapıb. 20-ci əsrin əvvəllərində Mustafa Kemal Atatürk demişdir ki, Azərbaycanın sevinci sevincimiz, kədəri kədərimiz. 20-ci əsrin sonlarında Heydər Əliyev demişdir ki, Türkiyə və Azərbaycan bir millət, iki dövlətdir. Və bu tarixi sözlər, kəlamlar bizim üçün, fəaliyyətimiz üçün əsas faktordur. Biz bu vəsiyyətə sadiqik və 21-ci əsrdə azad edilmiş Şuşada müttəfiqlik bəyannaməsini imzalayarkən bizim əcdadlarımıza sadiqliyimizi nümayiş etdiririk və gələcək nəsillərə yol göstəririk. Birgə bəyannamədə tarixi Qars müqaviləsinə istinad edilir. Tarixi Qars müqaviləsi düz 100 il bundan əvvəl imzalanmışdır. Bu da böyük rəmzi məna daşıyır. 100 ildən sonra azad edilmiş Şuşa şəhərində müttəfiqlik haqqında imzalanan birgə bəyannamə bizim gələcək işbirliyimizin istiqamətini göstərir. Bəyannamədə bir çox önəmli məsələlər öz əksini tapır. Beynəlxalq müstəvidə birgə əməkdaşlığımız, fəaliyyətimiz, siyasi əlaqələr, iqtisadi ticarət əlaqələri, mədəniyyət, təhsil, idman, gənclər siyasəti. Demək olar ki, bütün sahələr əhatə olunur. Enerji təhlükəsizliyi, Cənub-Qaz dəhlizinin önəmi Türkiyə, Azərbaycan üçün, Avropa üçün göstərilir. Və hər bir məsələ çox böyük önəm daşıyır. Mən onların arasında iki məsələni xüsusilə qeyd etmək istərdim. Birinci, müdafiə sahəsində əməkdaşlıq, işbirlik. Məsələsi müdafiə sənayi sahəsində və qarşılıqlı hərbi yardım məsələləri bu bəyannamədə öz əksini tapır. Bu, tarixi nailiyyətdir. Biz bir daha göstəririk ki, bundan sonra da hər zaman bir yerdə olacaq. Bundan sonra da bir-birimizin təhlükəsizliyini təmin edəcəyik. Necə ki, bugünə qədər Türkiyə və Azərbaycan bütün məsələlərdə bir yerdədir. Bundan sonra da bu belə olacaq. İkinci önəmli məsələ, önəmli məsələlərin arasında nəqliyyat ulaşdırma məsələsidir və bəyannamədə Zəngəzur koridorunun, Zəngəzur dəhlizinin açılması ilə bağlı çox açıq ifadələr öz əksini tapmışdır. Bu da ikinci Qarabağ savaşından sonra yaranmış yeni geosiyasi vəziyyətin nəticəsidir. Bugün biz Türkiyəni və Azərbaycanı dəmir yolu ilə, avtomobil yolu ilə birləşdirəcək Zəngəzur dəhlizi haqqında nəinki danışırıq, biz əməli praktiki işlərlə bu dəhlizi, bu koridoru yaradırıq. Və müttəfiqlik haqqında imzalanmış birgə bəyannamədə bu məsələnin əks olunması böyük məna daşıyır. Biz bugün azad edilmiş Şuşada görüşürük. Bugün bütün Azərbaycan xalqının, əminəm ki, Türk xalqının gözü buradadır. Dünyanın gözü buradadır. Çünki bu səfir Azərbaycanda səbirsizliklə gözlənilirdi. Və bilirəm ki, böyük maraq doğurur. Və bugün buradan, qədim şəhərimiz olan Şuşadan verilən açıqlamalar bütün dünyaya səs salacaq. Bunun böyük əks sədası olacaqdır. Və bu səfərin tarixi əhəmiyyəti bundan sonra uzun illər ərzində dillərdə olacaqdır. Şuşa şəhəri işğaldan keçən ilin noyabrın 8-də qurtarılmışdır. Və Şuşa şəhərini azad etmək böyük qəhrəmanlıq tələb edirdi. Şuşaya gələn hər bir insan bu sıldırım qayaları görərkən görür ki,
bu şəhəri, alınmaz qala sayılan şəhəri götürmək, azad etmək böyük qəhrəmanlıq, peşəkarlıq, şücaət, fədakarlıq tələb edirdi. Qəhrəman Azərbaycan əskərləri qan tökərək, şəhid olaraq sıldırım qayalara dırmaşaraq, demək olar ki, yüngül silahlarla əlyalın Şuşanı düşmənin əlindən aldı və Azərbaycan bayrağını ucaltdı. Bugün Şuşada dalğalanan Azərbaycan və Türkiyə bayraqları bizim birliyimizi göstərir. İkinci Qarabağ müharibəsi başlanan gündən ilk saatlardan əziz qardaşım Sayın Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan Azərbaycana bir mənalı, net və açıq dəstək ifadə etmişdir. Müharibənin ilk saatlarından o demişdir ki, Azərbaycan tək deyil və həm bizi ruhlandırdı, eyni zamanda bütün müdaxilə etmək fikrində olan qüvvələri, dairələri dayandırdı, durdurdu. Dedi ki, Türkiyə Azərbaycanın yanındadır və müharibənin ilk saatlarından son dəqiqələrinə qədər əziz qardaşımın və Türkiyə Cumhuriyyətinin, qardaş Türk xalqının dəstəyi bizə əlavə güc verirdi. Bu siyasi və mənəvi dəstək bizi ruhlandırırdı. Türkiyənin bütün yerlərindən gələn mesajlar, gələn təbriklər, gələn dəstək, dayanışma, həmrəlik ifadələri bir də bütün dünyaya bizim birliyimizi nümayiş etdirmişdir. Bugün Türkiyənin mətbuat nümayəndələri burada Şuşadadırlar, basın mənsubları Şuşadadırlar. Onların fəaliyyətini xüsusilə qeyd etmək istəyirəm. Onlar müharibənin ən təhlükəli anlarında real vəziyyəti əks etdirmək üçün və tamaşaçılara və dünyaya çatdırmaq üçün öz həyatlarını risk altına atırdılar. Mən özüm şəxsən müharibə dövründə bir çox hallarda Türkiyə televiziya kanallarında gedən reportajları izləmişdim və bir də görürdüm ki, burada təkcə peşəkarlıq, professionallıq məsələləri deyil. Burada həmrəylik, dayanışma, sevgi ilə dolu reportajlar verilir. Azərbaycanın haqq səsi dünyaya çatdırılır. Azərbaycanın haqlı olması dünyaya çatdırılır və ən təhlükəli yerlərdə, bombalar düşdüyü yerlərdə Türkiyənin basın mənsubları dərhal ora gəlmişlər, reportajlar hazırlamışlar və onlar yaxşı bilirlər ki, Ermənistan döyüş meydanında bizim qarşımızda duruş gətirmədiyi üçün o bizim sivilləri, mülki vətəndaşları uzaq mənzilli füzələrlə, raketlərlə, Toçka U, İskender M raketləri ilə atəşə tutub və bu namərd atəş nəticəsində 100-dən çox mülki şəxs, onlar arasında uşaqlar, çocuklar, qadınlar həlak olmuşlar. Biz müharibə dövründə bütün türk xalqının məhəbbətini, sevgisini, dayanışmanı bir də gördük. Biz onsuz da bilirdik ki, biz bir millət iki dövlətik, necə ki, rəhmətli babam demişdir. Ancaq müharibə bir də bütün dünyaya bunu göstərdi və biz heç vaxt bu dəstəyi unutmayacaq. İkinci Qarabağ müharibəsi tarixdə qaldı. 44 günlük müharibə nəticəsində Ermənistan ordusu tam məhv edildi. Ermənistan diz çöktü, ağ bayraq qaldırdı. Təslim oldu və məcbur olub Şuşa alınandan sonra kapitulyasiya aktına imza atdı və digər bizim bölgələrimiz bir atəş atmadan bizə qaytarıldı. 30 ilə yaxın davam edən işğala son qoyuldu. Azərbaycan buna son qoydu. Qardaş Türkiyənin dəstəyi ilə 30 il ərzində aparılan danışıqlar sıfır nəticə hasil etdi. Və bu bir də onu göstərir ki, iradə, əzmkarlıq,
güç olan yerde ve adalet olan yerde her şeyi elde etmek mümkündür. Elbette Türkiye kimi müttefiki olan Azerbaycan 2. Qarabağ Savaşı'nda bundan ruhlanarak tarihi misyanı yerine getirdi, adaleti bərpa etdi, ərazi bütövlüyünü bərpa etdi. İndi isə yeni dövr başlayır. Əziz qardaşımla bugün Füzuli şəhərində görüşərək, onu orada qarşılayaraq, Füzulinin dağılmış mənzərəsini mən göstərdim. Füzuli şəhəri yoxdur. Orada, siz də oradan keçmişsiniz, görmüşsünüz. Bir dənə də salamat bina yoxdur. Mənfur düşmən bütün binalarımızı yerlə bir edib. Ağdam da elə vəziyyətdədir. Bizim tarixi abidələrimizi yıxıb, söküb və talan edib. Şuşa şəhərini görün nə gündədir. Şuşa tarixi şəhərdir. Və 28 il işğal dövründə bir dənə də burada bina tikilməmişdir. Mən əziz qardaşıma bax bu binanı göstərirəm. Şuşa valiliyin binası mənim rəhmərlik atamın dövründə tikilmişdir. Ya onun dövründə tikilmişdir, ya da ki Pənah Ali xan dövründə, İbrahim Xəlil xan dövründə tikilmişdir. Mənfur düşmən bir daş daş da qoymamışdır. İndi Şuşanın dağılmış yerlərini siz görürsünüz. Hələ biz buranı bura əl gəzdirmişik. İlk dəfə mən bura bu ilin əvvəlində gələndə şəhər tamamilə dağılmış vəziyyətdə idi. Və Şuşa tarixi Azərbaycan şəhəridir. Çünki 1752-ci ildə Pənah Ali xan bu şəhərin təməlini qoydu. Və ondan sonra bütün dövrlərdə Şuşada yaşayan əhalinin nüfuzun 98% azərbaycanlılar idi. Və 30 il işğal altında qalmasına baxmayaraq Şuşa əyilmədi, öz milli ruhunu qoruya bildi, ləyaqətini qoruya bildi və bizi gözləyirdi. Biz də gəldik və Şuşanı azad etdik və bugün tarixi şəhərdə qardaş ölkənin Cumhurbaşqanı bizim qonağımızdır və hiss etdiyimiz duyğuları sözlərlə ifadə etmək mümkün deyil. Mən əminəm ki, hər bir gələn insan burada eyni duyğuları hiss edir və bu çox duyğusal günləri yaşadığımız üçün Ulu Tanrıya minnətdarıq. Əziz qardaşım, biz sizi səbirsizliklə Şuşada gözləyirdik, bəkləyirdik. Sizi mən dəvət eləmişdim. Biz birlikdə iki dövlətin Cumhurbaşqanı hərbi paradı qəbul edərkən, keçən ilin dekabr ayında razılaşdıq ki, növbəti görüş burada olacaq və belə də oldu. Bir daha xoş gəlmişsiniz. Doğma vətəninizə xoş gəlmişsiniz. Şuşamıza xoş gəlmişsiniz. Türkiyə, Azərbaycan birliyi, qardaşlığı əbədidir. Sayın Cumhurbaşkanı, aziz kardeşim, kıymetli heyet üyeleri, sizleri en kalbi duygularımla, muhabbetle selamlıyorum. Bugün tabii farklı bir heyecanın içerisindeyiz, duygunun içerisindeyiz. Allah'a hamdolsun ki daha önce vermiş olduğumuz sözümüzü bugün yerine getirmiş oluyoruz. 44 günlük malum bir savaşın ardından Karabağ sahiplerine hamdolsun eline geçmiş oldu. Ve Ermeni mezaliminden, Ermeni işgalinden kurtulmuş oldu. Şu anda tabii arkadaki fonda görülen bina aslında Ermeni mezaliminin ne yazık ki bu
şaheserleri ne hale getirdiğinin bir ifadesi. Ve kardeşim de fon olarak basın toplantısında gayet anlamlı bir yeri seçmiş bu diyor. Bir tarafta valilik binası, öbür tarafta da ne yazık ki Ermenilerin adeta yer ile yeksan etmek üzere oldukları bir bina. Tabii 15 Haziran Azerbaycan Milli Günü vesilesiyle umum milli lider Haydar Aliyev'i rahmetle anmadan geçemeyeceğiz. Ruhi için El Fatiha. Kahraman Azerbaycan ordusunun Karabağ zaferinin sevincini kardeşim Sayın Aliyev'le birlikte geçtiğimiz yılın 10 Aralık günü Bakü'de bildiğiniz gibi beraberce paylaşmıştık. O gün yine bambaşka bir coşku vardı, bambaşka bir heyecan vardı. 6 ay sonra bu defa kadim şehir Şuşa'da kendisiyle beraber olmaktan büyük bir memnuniyet duyuyorum. Verdiğimiz söz hamdolsun yerine gelmiş bulunuyor. Azerbaycan halkının Karabağ zaferini bir kez daha tebrik ediyorum. Tarihte birçok sanatçı yetiştirmiş, Azerbaycan'ın kültür başkenti Şuşa'dan bölgemize ve dünyaya vereceğimiz mesajların çok önemli olduğuna inanıyorum. Kardeşim Aliyev'in vizyoner liderliğinde ve muzaffer başkumandanlığında azatlığına kavuşan Karabağ'ı yeniden ayağa kaldıracak çalışmaları yakından takip ediyoruz. Şuşa'ya gelirken şu anda çalışmaları gördük. Gördünüz, yoğun bir çalışma var. Altyapıda yoğun çalışmalar var. Bir taraftan yollar yapılıyor, bir taraftan enerji santralleri açılıyor, bir taraftan yüksek gerilim hatları inşa ediliyor. Bütün bunlarla beraber tabii susuz olan bu bölge suya kavuşuyor ve bütün bu çalışmalar şu anda sürekli olarak devam ediyor. İnşallah en kısa zamanda bölge havalimanına da, havalimanlarına da inşallah kavuşacak. İkili görüşmede de bunları bana değerli kardeşim özellikle anlattı. Ve havalimanına, havalimanlarına da kavuştuktan sonra buralara tabii geliş gidişler daha da artacak. Ve turizmde de bölge inanıyorum ki ciddi bir sıçramayı o dönemde yaşayacak. Tabii Karabağ tekrar eski ihtişamına ve öz kimliğine kavuşacaktır. Bundan hiç şüphemiz yok. Fuzuli, Cebrail, Zengilan, Gubatlı, Laçin, Şuşa, Kelbeçer, Ağdam, Hocavent gibi Karabağ'ın kadim yerleşim yerlerinin tekrar inkişaf ettiği günleri yakında hep birlikte göreceğiz. Türkiye olarak azatlık mücadelesinde olduğu gibi yeniden inşa faaliyetlerinde de kardeşlerimize her türlü katkıyı veriyoruz, vermeye de devam edeceğiz. En kısa sürede evlerine dönmelerini beklediğimiz Azeri kardeşlerimiz için de her türlü çabayı göstereceğiz. Tabii bu konuda değerli kardeşimin özel çalışmaları var. Yeter ki buranın gerçek sahipleri tekrar evlerine, meskenlerine dönsün. Onlara gerek mali destek, gerek iş imkanı noktasında her türlü desteği vermek suretiyle Azeri kardeşlerimizin kendi evlerine, kendi mekanlarına geri dönmeleri buraları ciddi manada zenginleştirecektir. Tabii bir yandan yıkımları telafi ederken
Diğer yandan da Karabağ'ın ve Azerbaycan topraklarının bir daha böyle bir felaket yaşamaması için gereken tedbirleri birlikte alacağız. Bizim de bu konuda inşallah TOKİ ile birlikte burada bölgenin tamamında atmayı planladığımız adımlar var ve TOKİ'nin buradaki karşıt inşallah kurumuyla birlikte çalışarak bu adımları atacağız. Bölge üzerinde etkisi olan herkesi hakikatleri görmeye, Azerbaycan halkının zaferini kabullenmeye ve geleceğe bakmaya davet ediyoruz. Ateşkes anlaşmasının ardından artık bölgede tüm taraflar için yeni işbirliği imkanları doğmuştur. Azerbaycanlı kardeşlerimin bu konudaki engin gönüllülüklerinin yakın şahidiyiz. Türkiye olarak biz de coğrafi komşuluk ilişkilerimizi daha derin işbirliklerine yöneltmek istiyoruz. Ermenistan'ın kendisine uzatılan bu iyi niyet ve dayanışma elini tutmasını, ortak geleceği birlikte şekillendirme fırsatını iyi kullanmasını temenni ediyoruz. Altılı bir platform dedik. İşte bu altılı platformda bildiğiniz gibi Rusya, Türkiye, Azerbaycan, Ermenistan, Gürcistan ve İran. Ve bu altılı platformla birlikte artık istiyoruz ki bölge suhuletle, barış içerisinde yaşanan bir bölge olsun. Bu adımı atmak için biz kardeşimle beraber her türlü fedakarlığa varız. Sayın Putin aynı şekilde bu tür fedakarlıklara var ve bu konuda atılacak adımlarla bölge bir barış bölgesi haline gelmiş olur. Tabii bu tarihi fırsatın gerçekçi olmayan hevesler, söylemler ve eylemlerle kaçırılmaması en büyük dileğimizdir. Bölgedeki yeni statüye katkıda bulunmak isteyen herkesin nefret ve tahrik siyasetinden vazgeçerek barış ve işbirliğini teşvike yönelmesi şarttır. Böyle bir iklim oluştuğunda Ermenistan'la normalleşme için biz de üzerimize düşeni yapacağımızı her fırsatta söylüyoruz. Bu ümit verici sürecin Azerbaycan ile Ermenistan'ın imzaladıkları ateşkes anlaşmasını kapsamlı ve vizyoner bir barış anlaşmasıyla taçlandırmaları halinde çok daha sağlıklı yürüyeceğine inanıyoruz. Değerli basın mensubu arkadaşlarımız, değerli misafirler, kardeşim Aliyev'le biraz önce yaptığımız görüşmede ilişkilerimizi tekrar etraflıca değerlendirme fırsatını bulduk. Yüksek düzeyli stratejik işbirliği konseyi toplantısını önümüzdeki aylarda Türkiye'de yapacağız. Ve bu anlaşmayla birlikte iki ülke arasında kimlikle seyahati 1 Nisan 2021 tarihi itibariyle bildiğiniz gibi başlatmış bulunuyoruz. Bu adım karşılıklı ilişkilerimizi kolaylaştırarak bizleri birbirimize daha da yakınlaştıracaktır. İkili ticaretimizde son dönemde önemli adımlar attık. Tercihli ticaret anlaşması 1 Mart 2021'de yürürlüğe girdi. Ticaret hacmimizi 2023 yılında 15 milyar dolara çıkarma hedefimize doğru adım adım ilerliyoruz. Türkiye Petrolleri başta olmak üzere pek çok şirketimizin Azerbaycan'da önemli yatırımları bulunuyor. Aynı şekilde SOKAR başta olmak üzere Azerbaycanlı şirketlerin Türkiye'deki yatırımları bizleri memnun ediyor. Sadece Türkiye'de değil, gerekirse SOKAR'la Türkiye Petrolleri'nin üçüncü ülkelerde de yatırım yapma görüşmesini kardeşimle beraber ele aldık ve inşallah bunun üzerinde de ayrıca çalışıyoruz, çalışacağız. Önümüzdeki dönemde ticari ve ekonomik işbirliğimizin kapsamını daha da genişleteceğiz. Azerbaycan'la Bakü-Tiflis-Ceyhan, Bakü-Tiflis-Kars ve TANAP gibi dev projeleri beraberce
tamamladık. Bu projeler ülkelerimizle birlikte tüm bölgenin refahına ve istikrarına katkı sağlıyor. Trans-Adriyatik Boru Hattı projesi TAP'ın bitmesiyle ülkemiz üzerinden geçen Azerbaycan doğalgazı Avrupa piyasasındaki yerini almıştır. Bugün değerli kardeşimin de ifade ettiği gibi özellikle tek millet, iki devlet temelinde yükselttiğimiz ilişkilerimizi daha da ileriye taşıyacak yeni bir tarihi adımı attık. Bu adım önemli ve bunu bundan sonraki süreçte daha da güçlendireceğiz. Güçlendirerek yolumuza da devam edeceğiz. Biraz önce kardeşimin ifade ettiği Şuşa beyannamesiyle ilişkilerimizin yeni dönemdeki yol haritasını belirledik. Ve 11 A4 sayfası bu beyanname Şuşa'da bugün hayatiyet kazanıyor. Bu çok çok önemli. Ve Türkiye-Azerbaycan arasındaki bu beyannamenin içeriği birçok şeyleri kapsadığı gibi bundan sonra geleceğe yönelik adımları atarken artık sadece iki ülke değil, bölgeyi kapsayan bir kararlılığın burada yattığını görüyoruz. Türkiye olarak Kadimşehir Şuşa'da en kısa sürede inşallah bir başkonsolosluk açmayı planlıyoruz. Böylece bölgede gerçekleştireceğimiz faaliyetlerin daha hızlı ve etkin şekilde yürütülmesini de sağlayacağız. Diğer yandan Azerbaycan'ın Güney Zengezur Koridoru projesini çok önemli görüyor ve onu da destekliyoruz. Bu projenin hayata geçirilmesiyle doğudan batıya herkesin istifade edebileceği yeni bir ortak koridor açılacaktır. Bu çok büyük önem arz ediyor. Ve salgına rağmen tarımdan enerjiye, ulaştırmadan turizme, savunmadan eğitim kültüre her alanda işbirliğimizi ileriye taşımak için ortak gayretlerimizi kararlılıkla sürdürüyoruz. Tabii bütün bunların ötesinde savunma sanayi alanındaki ilişkilerimizi teknoloji transferi ve ortak üretim projeleriyle daha da tahkim ediyoruz. Az önce kardeşim Baykar'ın yönetiminden Haluk Bey'e bir onur madalyası verdiler ve ben de aile adına kendilerine ayrıca teşekkür ediyorum. Tabii burada İHA'lar, SİHA'lar ciddi işler gördüler ve bu savunma sanayindeki ilişkilerimiz bundan sonra çok daha farklı bir şekilde gelişecektir. Bu farklı gelişmeyle birlikte de sürekli olarak bir pazar değil, aynı zamanda Azerbaycan bu işlerde bir üretim merkezi olma imkanını da yakalayacaktır. Bizim gücümüz Azerbaycan'ın gücü, Azerbaycan'ın gücü de bizim gücümüzdür. Bu düşüncelerle Cumhurbaşkanı Sayın Aliyev'e, şahsım ve heyetime gösterdikleri sıcak misafirperverlikleri için şükranlarımı sunuyorum. Toplantımızda aldığımız kararların hayırlara vesile olmasını niyaz ediyorum. Hepinizi sevgiyle, saygıyla selamlıyorum. Kalın sağlıcakla.
Sənəddə dəfələrlə istinad edilən müstəqil dövlət fəlsəfəsinə niyə mən tez-tez toxunuram? Ona görə ki, Azərbaycan və Türkiyənin gücü məhz müstəqil dövlət olmaqda, ən yaxın müttəfiqlik münasibətlərinə malik olsalar da, bir-birinin müstəqil dövlətliyinə ən ali, ən müqəddəs dəyər kimi yanaşmağı bacarmaqlarındadır. Və Şuşa bəyannaməsinin daha bir müddəasını misal çəkirəm. Tərəflər öz milli maraq və mənafelərini müdafiə və təmin etməyə yönəlmiş müstəqil xarici siyasət həyata keçirirlər. Tərəflər regional və beynəlxalq miqyasda sabitlik və rifah vasitəsilə sülh, dostluq və mehriban qonşuluğa əsaslanan beynəlxalq münasibətlərin inkişaf etdirilməsi, eləcə də münaqişələrin və regional və qlobal təhlükəsizlik və sabitlik məsələlərinin həlli istiqamətində birgə səylər göstərirlər. Deməli, yenə də bir millət, iki dövlət. Deməli, bir millət, iki müstəqil, amma müstəqil dövlət. Və indi gətirəcəyi misalı da o kontekstdə başa düşmək lazımdır. Tərəflərdən hər hansı birinin fikrincə, onun müstəqilliyinə, suverenliyinə, ərazi bütövlüyünə, beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığını və ya təhlükəsizliyinə qarşı üçüncü dövlət və ya dövlətlər tərəfindən təhdid və ya təcavüz edildiyi təqdirdə tərəflər birgə məsləhətləşmələr aparacaq və bu təhdid və ya təcavüzün aradan qaldırılması məqsədi ilə BMT nizamnaməsinin məqsəd və prinsiplərinə müvafiq təşəbbüs həyata keçirəcək, bir-birinə BMT nizamnaməsinə uyğun zəruri yardım göstərəcəklər. Bu yardımın həcmi və forması təxirə salınmadan keçirilən müzakirələr yolu ilə müəyyən edilərək birgə tədbirlər görülməsi üçün müdafiə ehtiyaclarının ödənilməsinə qərar veriləcək və silahlı qüvvələrin güc və idarə etmə strukturlarının əlaqələndirilmiş fəaliyyəti təşkil olunacaq. Bu müddə isə razılaşaq ki, regionun öz iqtisadi ticari simasını dəyişəcəyinin daha bir elanıdır. Şuşa bəyannaməsi timsalında tərəflər Azərbaycan və Türkiyəni birləşdirən Azərbaycan Respublikasının qərb rayonları ilə Azərbaycan Respublikasının Naxçıvan Muxtar Respublikası arasında dəhlizin, Zəngəzur dəhlizinin açılmasının və həmin dəhlizin davamı kimi Naxçıvan-Qars dəmir yolunun tikintisinin iki ölkə arasında nəqliyyat kommunikasiya əlaqələrinin intensivləşməsinə mühüm tövbə verəcəyini qeyd edirlər. Azərbaycan öz əsas müttəfiqi Türkiyə ilə yeni çağ, yeni zaman və yeni gələcək üçün standartları müəyyənləşdirir. Zamanın çox ölçülü, ən azı 3 ölçülü istifadəsi ilə məkanın çox ölçülü, ən azı 3 ölçülü istifadəsi və məncə Azərbaycanın ərazi bütövlüyünün bərpasına da biz 4-cü sənaye transformasiyasının tələblərindən, özü də ən zəruri tələblərindən biri kimi yanaşmalıyıq. Davos standartlarına görə bütün dövlətlər qlobal tədarükçülüyə diqqət yetirməlidir. Vətən müharibəsindən əvvəl korrupsiya üzərinə yürüş edildi. Kölgə iqtisadiyyatı ilə mübarizəyə start verildi. Yəni, ələ keçirilmiş vəsaitlərin dövlətə qaytarılması, suyun balansı və inventarlaşdırılması tək, torpaqlarımızın da özünə məxsus büdcəyə, dövlətin ərazi bütövlüyünə qaytarılması, qlobal təhdidlər qarşısında toparlanmaq kursunun tərkib hissəsi olmalı idi və oldu. Yəni, 44 günlük müharibədə qələbə qazanmağın səbəbi sadəcə canlının refleksiv müdafiəsi yox, şuurlu müqaviməti idi. Meydana yeni gəlmiş təzə düşmən növləri və cəryanları, tendensiya və dünya görüşləri ilə də məhz bu kontekstdə mübarizə aparılır. Ənənəvi düşmənlərə, yeni dövrün düşmənləri də əlavə edilib. Sosial şəbəkələrdəki sosial məsuliyyətsizliyin ayrı-ayrı dövlətlər üçün hətta sarsıdıcı fəsadlara səbəb olduğunu biz hələ yaxın Ərəb baharının inqilabi fəsadlarını yaşayan müsəlman ölkələrin təcrübəsindən bilirik. Klassik söz azadlığı demokratiya anlayışlarının 3-cü, 4-cü dövlətlərdən ötürü fərqli ingredientlərlə qablaşdırılması da eyni məqsədə xidmət edir. Baxmayaraq ki, Biden bu həftə keçirdiyi mətbuat konfransında bu tarixi Panamerika təfəkkürünün ciddi dəyişdiyini dolayısıyla etiraf eləmiş oldu. Bir zamanlar Tiflisdə parlamentə, Bağdatda prezident iqamətgahına hücumları təqdir və demokratik əlamət kimi təşviq edən dövlətin rəhbəri öz ölkəsində məruz qaldığı qətillərlə, ölümlərlə müşayiət olunan oxşar hadisələri insan haqları, söz azadlıqları kontekstində yox, ağır cinayət hətta terror faktları kimi səciyyələndirdi. Azərbaycan-Türkiyə liderlərinin keçirdiyi Şuşa sammitindən həm də dünyanın ən uca yerlərinə baxmağı bacarmalıyıq. Məsələn, mən Putin və Bidenin Qarabağ mövzusunda birlikdə susmasını
Prezident Əliyevin Qarabağ münaqişəsi başa çatıb fikriylə razılıq əlamətidir qiymətləndirirəm. Niyə danışmadılar? Axı, niyə sustular sualı ilə özünə əziyyət verən kəslərə də Putin Biden nümunəsi olaraq susmağı təklif edirəm. Dördüncü sənaye transformasiyasının doğan yeni dünya görüşü isə elə yeniliyi təqdim edir. Məsələn, Biden yeni Amerikanı, Putin yeni Rusiyanı, Erdoğan yeni Türkiyəni təqdim edir deyənlərlə tam razıyam. Və əlavə edirəm, Əliyev də yeni Azərbaycanı təqdim edir. Özü də çoxdan və qlobal idarə etməni rəmzi dünya parlamenti kimi təsəvvür eləsək, bu özünəməxsus beynəlxalq koalisiyada Rusiyanın, Çinin, Amerika Birləşmiş Ştatlarının kimin yanında olmasından çox şey asılı olacaq. Dünyanın idarə olmasında. Azərbaycanın və Türkiyənin yeri əhəmiyyətli dərəcədə böyüyür. Qəribə mənzərədir. Putin demokratiyaya münasibətini mətbuat konferansında hamıya sual vermək imkanı yaratmasını əyanı göstərməklə nümayiş etdirir. Biden isə pencəyini soyunub gah qazona qoymaqla, gah da qazondan qaldırmaqla göstərir. Amma biz də uşaq deyilik. Necə deyərlər, pencəyin də, mikrofon da yerini gözəl bilirik və Şuşa bəyannaməsi o ölkədə imzalanır ki, NATO-nun üzvü Türkiyədən əvvəl dəfələrlə burada elə həmin NATO-nun baş qərargah rəisi ilə Rusiya silahlı qüvvələrinin baş qərargah rəisi görüşüblər. Biraz əvvəl isə Biden və Putin kimi oponentlərin görüş yeri tək adı çəkilən şəhərlər sırasında bizim Bakı da var idi. Və belə bir qlobal, beynəlxalq aktiv zamanda Türkiyə və Azərbaycanın uca bir yerə, məsələn Şuşaya çıxıb, var gücü ilə özünü nümayiş getirməsi sıradan hadisə deyil. Elə Azərbaycan siyasi partiyalarının, ictimai təşkilatlarının təbii ki, antidövlət qüvvələr istisna olmaqla Şuşa bəyannaməsini dəstəkləməsinə də dünyada gedən prosesləri, planetin taliyi üçün yaranan artan təhdidləri dərk edən qüvvələrin dövlətimizin gələcək taliyinə məsuliyyətə şəriklik tək anlamaq lazımdır. Milli konsolidasiya, siyasi əmrəyli amili kimi Şuşa bəyannaməsi Qarabağa yenidən faydalı istifadə olunma şansı tanımaqdır. Region üçün, dünya üçün. İlk növbədə isə Azərbaycan və müttəfiq dövlətlər üçün. İslam Əməkdaşlıq Təşkilatının elm və texnologiya üzrə onlayn formatda ikinci zirvə toplantısında Əliyevin çıxışı keçilənlərin təkrarı olmaqla yanaşı, həm də yeni ev tapşırığı idi. Vahid müsəlman evi üçün tapşırıq. Thus, Azerbaijan resolved the 30 years long conflict and restored its territorial integrity. Azərbaycan özü BMT Təhlükəsizlik Şurasının 1993-cü ildə qəbul etdiyi qətnamələrinin icrasını təmin etdi. Beləliklə, Azərbaycan 30 illik münaqişəyə son qoydu və hərbi siyasi yollarla ərazi bütövlüyünü və tarixi ədaləti bərpa etdi. Biz müharibə zamanı İslam Əməkdaşlıq Təşkilatı tərəfindən nümayiş etdirilən qətiyyətli mövqeyi yüksək qiymətləndiririk. İslam Əməkdaşlıq Təşkilatı Azərbaycanı dəstəkləyən bəyanatlarla çıxış edib. Xüsusilə mən müharibənin ilk günlərindən bizə siyasi dəstək ifadə edən Türkiyə, Pakistan və Əfqanistana minnətdarlığımı destroyed all cultural and religious sites of Azerbaijan in the occupied territories. Out of 67 mosques in the territories. Ermənistan 30 illik işğal dövründə Azərbaycanın işğal olmuş ərazilərindəki bütün mədəni və dini abidələrimizi məqsədli şəkildə dağıdıb. Ermənistanın işğalı altında olmuş ərazilərdə yerləşən 67 məsciddən 65-i yerlə yeksan edilib. İki məsciddə isə ciddi zərər dəyib və onlar təhqir edilib. Mən həmkarlarıma bizim şəhər və kəndlərimizin işğaldan əvvəl və sonrakı vəziyyəti ilə bağlı qısa məlumat və fotoşəkillərdən ibarət təsvir edici kitab göndərəcəm. Orada Azərbaycanın dini və tarixi abidələrinin tamamilə məhv olunması və darmadağın edilməsi öz əksində. İslam Əməkdaşlıq Təşkilatı öz qətnamələrində Azərbaycanın keçmiş işğal altında olan torpaqlarında Ermənistan tərəfindən İslam tarixi və mədəniyyət nümunələrinin ibadət yerlərinin dağıdılması və təhqir edilməsini qətiyyətlə pisləyib. Fürsətdən istifadə edərək, İslam Əməkdaşlıq Təşkilatının baş katibi cənab Yusif bin Əhməd Əl-Usayminə aprel ayında ölkəmizə səfər etdiyinə və qələbəmizlə bağlı səmimi təbrikinə görə xüsusi minnətdarlığımı bildirmək istəyirəm. For paying a visit to Azerbaijan this April and for his sincere words of congratulations with respect to our victory. During his term in office, the Secretary General has visited Azerbaijan six times.
Başkatib vəzifəsində o Azərbaycana 6 dəfə səfər edib. Bu, onun ölkəmizə olan dəstək və ehtiramının təzahürüdür. Başkatib İslam Əməkdaşlıq Təşkilatının beynəlxalq nüfuzunun artması və üzv dövlətlər arasında həmrəyliyin möhkəmləndirilməsi işinə böyük töhfə verir. Bu il İslam Əməkdaşlıq Təşkilatının Başkatibliyi, İslam Əməkdaşlıq Təşkilatının Ermənistan Respublikasının Azərbaycan Respublikasına qarşı təcavüzü ilə bağlı təmas qrupunun üzvləri, habelə İSESCO-nun nümayəndə heyəti Azərbaycanın işğaldan azad olunmuş ərazilərinə səfər edib və Ermənistan İslam Meclisinə qarşı törətdiyi vandalizmin şahidi olub. Vandalism committed by Armenia against the Islamic heritage. We observe attempts by Armenia. Biz Ermənistan İslam ölkələri ilə münasibətlərini gücləndirmək cəhətlərində müşahidə edirik. Məscidlərdən donuz və inək tövləsi kimi istifadə etmiş və bununla da bütün İslam ümmətinin hisslərini təhqir edən ölkə müsəlman dövlətlərinin və müsəlmanların dostu ola bilər. Cannot be a friend of Muslim countries and Muslims. Since the topic of today's summit is about science and technology, I would like to highlight. Bugünkü zirvə toplantısının mövzusu elm və texnologiya olduğundan vurğulamaq istərdim ki, ölkəmizin elmi və texnoloji potensialının gücləndirilməsi bizim başlıca prioritetlərimiz sırasındadır. Azərbaycan Beynəlxalq Kosmik Klubun üzvüdür. Bugün bizim ikisi telekommunikasiya, biri isə yer səthinin müşahidəsi üçün istifadə olan 3 peykimiz var. Azərbaycan was selected to host International Astronautical Congress. Azərbaycan 2023-cü ildə Beynəlxalq Astronavtika Kongresinə ev sahibliyi edəcək ölkə seçilir. Bu, Beynəlxalq Kosmik İcma tərəfindən Azərbaycanın bu sahədə nailiyyətlərinin tanınmasının təzahürüdür. Bu, yaxınlarda Azərbaycanın növbəti 10 illiyi üçün sosial-iqtisadi inkişafına dair müəyyən etdiyimiz 5 milli prioritet sırasında rəqabətli insan kapitalı və müasir innovasiyalar məkanının yaradılması da yaradılır. The government takes tangible steps for the development of innovation and startups ecosystem. Hökumət innovasiyaların və startup ekosistemlərinin inkişafı ilə bağlı əməli addımlar atır. Azərbaycan Ümumdünya İqtisadi Forumu ilə 4-cü Sənaye İnqilabı Mərkəzləri Şəbəkəsinin afil edilmiş Azərbaycan mərkəzinin yaradılması ilə bağlı saziş imzalayıb. I have declared all the liberated territories of Azerbaijan as a green energy zone. Mən işğaldan azad olunmuş bütün əraziləri yaşıl enerji zonası elan etmişəm. Biz bərpa və yenidən qurma işlərində ən müasir və innovativ texnologiyalardan istifadə edəcəyik. Ağıllı şəhər və ağıllı kənd konsepsiyaları tətbiq olunacaqdır. Biz qardaş İslam Əməkdaşlıq Təşkilatı dövlətlərində olan şirkətlərin Azərbaycanın işğaldan azad edilmiş ərazilərində yenidən qurma prosesində iştirakını görmək istəyirik. Sağ olun. Biz Qarabağa cıdır düzü və at belində qayıtdıq. Bu kadrlara baxmaq təkcə qürur hisslərinin imperiyası tək yox, həm də tarixin geri qaytarılma faktı kimi maraqlıdır. Bu atlarda hansısa çaparın tərkində bəlkə də Pənahəli xanın ruhu oturmuşdu. Bu bizim Qarabağa qayıdışımız idi. Bizim qayıdışımız idi. İndi isə Qarabağda erməni izlərini xatırlayaq. Bu kadrlar Qarabağ ermənilərinin keçirdiyi ənənəvi yarışlardandır. Dırnaqarası cıdırlardan. Uzunqulaq yarışlarından. Və biz Şuşanı, Qarabağı atlara, muradlara qaytardıq. Bu həftə təhlil camiəmiz üçün bizə görə çox əhəmiyyətli bir hadisə də baş verdi. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi və Real Təhlil İnformasiya Mərkəzi arasında əməkdaşlıq memorandumu imzalandı. Ciddi təhlil mərkəzlərinin əməkdaşlıq etməsinə, xüsusilə yeni dünya reallıqları baxımından ciddi zərurət var. Sosial şəbəkə qaragüruhçuluğunun formalaşdığı, qeyri-ciddi, primitiv yanaşma tərzlərinin cəmiyyətə yanlış meyillər ötürdüyü bir zamanda fikir, düşüncə inteqrasiyasının oynaya biləcəyi rol misilsizdir. Antalya Diplomatiya Forumu çərçivəsində keçirilən Virtual Dünyada Məlumat Çirkinliyi və Saxta Xəbərlər adlı panel sesiyasında
Prezidentin köməkçisi Hikmət Hacıyevin söylədiyi bu fikirlə tam razıyam ki, sosial media saxta xəbərləri böyüdür. Süni intellekt isə bu problemi daha da artırır. Bəli, tutaq ki, xəbər qəlbdir. Amma süni zəka bu qəlb xəbəri hələ ki, gerçəkdən, əsildən ayırmaq iqtidarında deyil. Ona görə ki, o süni intellektdir. O sadəcə bir yayıcı, daşıyıcı kimi öz işini yerinə getirir. Necə ki, ermənilər partlayıcı maddələri uşaq oyuncaqların içinə qoyub, çayın axarı ilə bizim tərəfə göndərirdilər. Bizim uşaqlarımıza sarı. Kontekst təxminin eynidir. Və sosial şəbəkələrin axarı bugün çox təhlükəlidir. Biz diringi xəbər, məlumat törtöküntülərinin qarşısına ciddi informasiya, təhlil bankı ilə çıxacaq. Nizami Gəncəvi Mərkəzinin təqdim etdiyi qonaqlar öz sahəsinin ən nüfuzlu bilikçiləri, peşəkar ekspertlər olmaqla realın efirində günün, dünyanın, beynəlxalq gündəliyin ən maraqlı mövzularını, hadisələrini təhlil edəcəklər. Beynəlxalq Mərkəzin studiyasında bu həftə söhbət etdiyimiz ilk qonaq Balqaristanın keçmiş prezidenti Rozen Plevniliyev oldu. Biz onunla həftənin əsas mövzularından birini, G7-nin nəticələrini təhlilləməyə çalışdıq. Onu da qeyd edeyim ki, cənab Plevniliyev Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin üzvüdür. Hər vaxtınız xeyir. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi və Real Təhlil İnformasiya Mərkəzinin birgə layihəsində bugün qonağımız Balqaristanın keçmiş prezidenti Rozen Plevniliyevdir. Və Rozen Plevniliyev eyni zamanda Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin də üzvüdür. Söhbətimizin spektri geniş olacaq. Bir sıra qlobal istiqamətləri əhatə etməyə çalışacağıq və düşünürəm ki, birinci sualımızı elə yenicə başa çatmış G7 tədbiri ilə əlaqəli soruşaq. Cənab Prezident, G7-nin yekunlarını necə qiymətləndirirsiniz? Bu sizcə irəliyə addımdır, yoxsa geriyə addım? Definitely a step ahead in a very confused and a world where Yəqin ki, irəliyə doğru, lakin mürəkkəb dövrdə atılmış bir addım idi. Biz uzun müddətli planların şahidi olmuruq. Təsadlar, qeyri-sabit vəziyyətlər çoxdur. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi kimi təşkilatların böyük rolunu qeyd etmək istərdim. İcazə verin, qürur duyduğum bir məsələni diqqətinizə çatdırım. Biz Mərkəzin direktorları heyəti, misal üçün Böyük Britaniyanın sabiq baş naziri Gordon Brown kimi böyük siyasətçilərin rəhbərliyi etdiyi təşkilatlarla qüvvələri birləşdirərək kiçik ölkələrin peyvənd olunmaları üçün təşəbbüs irəli sürdük. Bunun üçün xüsusi sənəd imzaladıq. İndi isə bu təşəbbüsü G7 ölkələrinin timsalında görürük. G7 kiçik ölkələrə yani olaraq 1 milyard doza vaksin vermək üçün qərar qəbul edib. Bu qərarın təməlində eyni zamanda belə bir həll yolunu irəli sürən Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin uğuru, onun gücü, təşəbbüsü var. Ona görə mərkəzin üzvü olmaqdan fəxir duyuram və bu, həm də mərkəzin özü üçün qürur qaynağıdır. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin digər bir üzü sizin istinad elədiyiniz şəxs elə o G7-nin iflasa uğradığını deyir. Nə üçün belə düşünür həmkarınız? Because we all expect that the biggest, the most powerful countries in the world. Çünki biz dünyadakı böyük, güclü ölkələrin digərləri üçün nümunə olacağını gözləyirik. Lakin bugün görünən odur ki, misal üçün Amerika Birləşmiş Ştatları proteksionizmi qabartdı, hətta Çinlə soyuq müharibə fikrindədir. Böyük Britaniyanın Brexit prosesi ilə Avropadan ayrıldığını görürük. Avropa İttifaqının öz daxilində birliyi qorumaq üçün necə mübarizə apardığına, bəzən həmrəy olmadıqlarına şahid oluruq. Ona görə çox unikal bir vəziyyətdə yaşayırıq. Böyük ölkələr digərlərinə müsbət nümunə olmalı olduqları halda öz aralarında döyüşürlər. Beynəlxalq təsisatlar isə zəifdir. Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurası bizim onları görmək istədiyimiz kimi fəaliyyət göstərmirlər. Ona görə də nizamsızlığın hökm sürdüyü çox təhlükəli situasiyada yaşayırıq. Beynəlxalq təsisatların gücü deyil, zəifliyi müzakirə mövzusudur. Ona görə G7 ölkələri müəyyən bir ümumi rəyə gələ bilmir. Beynəlxalq nizamı və sülhü qura bilmirlər. Digər böyük güclər Çin və ya Rusiya ilə süni, qəribə müharibə aparırlar. Biz nizamsızlıq görürük. Sülhpərvər və təkmil bir planet üçün uzun müddətli plan görmürük.
Ona görə diqqətimizi ona yönəltmişik ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzi kimi təşkilatlar belə bir vaxtda tolerantlıq yaratsınlar. Ölkələri, institutları, cəmiyyətləri, regionları müəyyən məsələlərdə ortaq məxrəcə gətirsinlər. Biz bunları görmək istəyirik, lakin görmürük. Prezident Əliyev Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin sonuncu tədbirində vaksin millətçiliyi ilə danışmışdı və bugün sizin toxunduğunuz məsələ əslində Bakıda təşkil olunmuş bu tədbirin leitmotivi idi. Necə düşünürsünüz? Vaksin millətçiliyinin fəlakət vəd edən perspektivini bütün dünya, Avropa, o cümlədən Avropa İttifaqı, Amerika Birləşmiş Ştatları, Çin kimi qüdrətli dövlətlər tam anlaya bilirlərmi? President Aliyev was absolutely right to point. Prezident Əliyev sizin verdiyiniz sualın əhəmiyyətini vurğulamaqda tamamilə haqlı idi. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkil etdiyi möhtəşəm beynəlxalq bir forum keçirildi. Forumda müxtəlif ölkələrin 100-dən çox keçmiş və hazırki dövlət başçıları iştirak etdi. Forumu minlərlə beynəlxalq media nümayəndələri, eyni zamanda Azərbaycanın yerli mediası izləyirdi. Bu, Azərbaycanın səsinin qlobal səviyyədə eşidildiyini göstərən çox güclü bir smarış idi. Tamamilə doğrudur ki, pandemiya hadisələri cərəyan etdiyi bir vaxtda Birləşmiş Ştatlar, Avropa İttifaqı, Böyük Britaniya öz ehtiyaclarını təmin etmək üçün vaksinlərin ixracını dayandırdı. Hətta öz vaksinlərini dünyaya satmaq istəyən şirkətlərə bunu qadağan etdi. Bu, bütün dünyanın kədərinə səbəb olan bir hərəkət idi. G7 insanlığa hər bir insanın həyatının vacib olduğunu, hər kəsin təhlükəsizliyini əsas götürən missiyaya dəstək olmadı. Bu missiyanı yerinə yetirmədi. İndi isə Böyük Britaniya, Birləşmiş Ştatlar, Avropa İttifaqı öz ehtiyaclarını təmin etdikdən sonra digər ölkələrə vaksin verəcəklərini bildirirlər. Əslində, indi bir çox ölkədə eyni zamanda mənim ölkəmdə çox sayda vaksin var. Lakin əhali müxtəlif səbəblərə görə peyvənd olunmaq istəmir. Belə bir vaxtda G7 oyanır və 1 milyard doza vaksin verəcəyini deyir. Belə bir deyim var, gec olsun, güc olmasın. Gəlin hamımız bu böyük siyasi səhvdən dərs çıxaraq və Prezident Əliyevin dediyi sözlərə qayıdaq. O sözlər ki, ədaləti, bərabərliyi, hər bir insan həyatının və hərbi millətin kiçik və ya böyük, zəngin və ya kasıb olmasından asılı olmayaraq bütün ölkələrin əhalisinin həyatının vacib olduğunu tərənnüm edir. Həmin böyük səhvlər bir daha təkrarlanmamalıdır. Uşaqlarımız zəngin ölkələrin etdiyi səhvləri etməməlidirlər. COVID-19 bütün dünyanı dəyişir. Bu fakt da göz qabağındadır və eyni zamanda ənənəvi düşüncə tərzləri dəyişməkdədir. Bir növ strateji yanaşmalar dislokasiya olunur. Sizcə nəyi dəyişir COVID-19 dünyada, o cümlədən bizim bölgədə? Unfortunately, COVID is a great example of the very fragile and destructive. COVID bugün bizim yaşadığımız vəziyyətin necə kövrək, dağıdıcı və təhlükəli olduğunu göstərən böyük bir nümunədir. İndi elə bir dünyada yaşayırıq ki, 2-ci dünya müharibəsindən sonra rekord sayda münaqişələr, terror hücumları, pandemiya, qeyri-sabitliyi, qarşıdurmalar, müharibələr baş verir. Bunu mən demirəm. Bunu BMT-nin baş katibi deyir. Okeanın çətin və proqnozlaşdırılması mümkün olmayan sularında üzdüyümüzü bilirik. Belə bir dövrdə böyük güclər, Birləşmiş Ştatlar, Çin, Rusiya, Avropa İttifaqından müharibə etmələrini deyil, əməkdaşlıq etmələrini gözləyirik. Böyük güclərdən onu istəyirik ki, onlar anlasınlar ki, hər kəsin özünün yolu var. Çin möhtəşəm və təqdirəlayiq səviyyədə inkişaf edib. Bu, Birləşmiş Ştatlar, planet üçün pis bir hal deyil. Çin öz ölkəsində yoxsulluğun demək olar ki, kökünü kəsib. Çində indi yoxsulların sayı Birləşmiş Ştatlardakından daha azdır. Bu, müsbət bir haldır. Çin öz yolu ilə irəliləyir. Avropa İttifaqının ən böyük iqtisadi bazar olması müsbət haldır. Bu, dağıdılmamalı, dəstəklənməlidir. Ona görə ümid edirik ki, sonuncu beynəlxalq forumda Prezident Əliyevin də dediyi kimi, siyasi rəhbərliklər hər bir ölkə, hər bir insan həyatının vacib olduğu müdafiə edəcəklər. Nizami Gəncəvi Beynəlxalq Mərkəzi də unikal bir təşkilat olaraq məhz bu amalı dəstəkləyir. Regionda, Balkan yarımadasında başqa belə bir nümunə yoxdur. Təşkilat öz səmərəliyi ilə seçilən, belə çətin bir vaxtda səmərəli fəaliyyət göstərən dünyada az saylı qurumlardan biridir. Biz sülhə nail olmaq, hər bir kəsə perspektiv yaratmaq üçün böyük və kiçik, güclü və güçsüz ölkələr arasında müvazinət nöqtəsini tapmalıyıq. Lakin indi təəssüf ki, gördüklərimiz eyni zamanda Azərbaycan iqtisadiyyatına təsir edəcək və
Avropada bizim də iqtisadiyyatımıza təsir edir. Biz planlı qarşıdurmalar görürük. Birləşmiş Ştatlar deyir ki, siz ya bizimləsiz, ya da bizə qarşı olan Çinlə. Rusiya Avropa İttifaqında sabitliyi pozmağa çalışır. Çin öz yolu ilə davam edir, azad ticarət hər iki tərəfin qazanacağı rəqabətə inanır. Lakin biz hələ də buna nail ola bilmirik. Çünki, misal üçün, Birləşmiş Ştatlar və ya Rusiyanın fərqli yanaşması var. Ona görə dünyanın bir nizamdan digərinə keçidi fonunda biz hadisələrin çox təhlükəli gedişatı ilə üz-üzəyik. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin də bu keçidə müharibələr və ya qarşıdurmalarla deyil. Diyaloglar və qarşılıqlı anlaşma ilə tövhə verilməsində rolu çox böyükdür. Balqaristan Azərbaycanın çox ciddi strateji tərəfdaşıdır. Biz Cənub Qaz Dəhlizi TAP-TANAP layihələrində Azərbaycan-Balqaristan əməkdaşlığının effektini görürük. Və elə bu müstəvidən çıxış eləyərək belə bir sual vermək istəyirəm. Azərbaycan-Avropa İttifaqı münasibətlərinin gələcəyini necə yanaşırsınız? I was very proud as a president of Bulgaria together with the president of Azerbaijan. Balqaristan prezidenti kimi Azərbaycan prezidenti ilə birlikdə strateji tərəfdaşlığı elan etməkdən qürur duydum. Bu, iki dost ölkəni daha da yaxınlaşdıran möhtəşəm bir addım idi. Prezident Əliyev ilə çoxsaylı görüşlər keçirmişik. Bununla da fəxr edirəm. Həmişə pragmatik olmuşuq, birlikdə edə biləcəyimiz işləri düşünmüş və nəticələr əldə etmişik. Misal üçün mən TANAP, TAP-ın inqilabı mərasimində iştirak etmişəm. İlk gündən birinci boru kəməri layihəsinə imza atdığım üçün və daha sonra bu tarixi layihə uğurla tamamlandığı üçün mən çox sevinirdim. Həm də ona görə fəxr edirəm ki, prezidentlik dövrümdə Balqaristan 1 milyard kubmetr qaz almaq üçün Azərbaycanla müqavilə imzaladı. Bu, möhtəşəm hadisə idi. İndi isə biz gələn ay Azərbaycan qazını əldə etmək üçün Yunanıstanla aramızda xüsusi qaz kəməri çəkirik. Layihə qarşıdakı 10 il üçün nəzərdə tutulur. Avropa İttifaqı anlamalıdır ki, Azərbaycan təkcə enerji çeşidi məkanı deyil. Azərbaycan çox cəsarətli bir şəkildə həmin qaz nəqliyyatı şəbəkəsinə böyük həcmdə yatırım etmək barədə qərar qəbul edib. Bu, təkcə Azərbaycan üçün deyil, Avropa üçün də yaxşı haldır. Azərbaycanın cəsarətli addımı sayəsində Avropa İttifaqı indi qaz inhisarından azaddı və blok ölkələri bu məhsulu ədalətli qiymətə sata bilər. Azərbaycanın bu cəsarətli addımı sayəsində Avropalılar qazın qiymətində milyardlarla dollar qənaət edirlər. Avropa İttifaqı anlamalıdır ki, Azərbaycan demək təkcə enerji demək deyil. Çox gözəl ölkədir. Ən dinamik regionun mərkəzindədir. Avropa İttifaqının strateji tərəfdaşıdır. Bəli, Avropa İttifaqının 12 ölkəsi Azərbaycanla strateji tərəfdaşlığa dair razılaşma imzalayıb. Lakin biz bütün 27 ölkənin bu razılaşmaya imza atmasını istəyirik. Biz Avropa İttifaqının onun maraqlarında Asiyaya körpü olan və çeşidlilik, enerji gətirən, Asiyada strateji əhəmiyyətə malik olan Azərbaycanla məxsusi bir ölkə olaraq strateji tərəfdaşlıq etməsini və Azərbaycan-Balqaristan dostluğu iqtisadi əməkdaşlığa xidmət etməsini istəyirik. Mən Nizami Gəncəvi Beynəlxalq Mərkəzindəki həmkarlarımla birlikdə Azərbaycanın Avropa İttifaqı və onun hüdudlarından kənarda mövqeyini gücləndirəcək, istənilən təşəbbüsü dəstəkləməkdə davam edəcəm. Siz danışdığınız Azərbaycan bir müddət işğala məruz qalmış Azərbaycan idi və indi artıq Azərbaycan ərazi bütövlüyü bərpa olunub və gücü daha 20% artıb. Qələbə qazanmış Azərbaycanın regionda, eləcə də Avropada, dünyada rolunu necə görürsünüz, necə qiymətləndirirsiniz? I was very happy and very proud to see. Mən çox şad oldum və Prezident Əliyevin rəhbərliyi altında bütün dünyanın gözü önündə gələn qələbə məni qürurlandırdı. Ədalət bərpa olundu. Azərbaycan ərazilərini yenidən birləşdirdi. Həm də Balqaristan prezidenti kimi ona görə qürur duydum ki, mən həmişə bütün bəyanatlarımda dünyanın ən yüksək tribunası olan Birləşmiş Millətlər Təşkilatında açıq şəkildə bəyan etmişəm ki, Ermənistan qanunları pozub, Azərbaycanın ərazisini qanunsuz şəkildə işğal edib və bu, tamamilə ədalətsiz bir davranışdır. Dünyanın sülh nizamına, bütün qayda və nizamnamələrinə qarşıdır. BMT Təhlükəsizlik Şurasının çox sayda qərarları, siyasi bəyanatı var idi. Lakin onlar Ermənistanı geri çəkilməyə vadar etmədi. Ermənistan qanunlara hörmət etmədi. Ona görə bu müharibə qaçılmaz idi. Bizə məlum idi ki, Azərbaycan tez və ya gec
öz ərazi bütövlüyü və gələcəyi uğrunda döyüşmək üçün kifayət qədər güclənəcək. Təbrik edirəm. Nizami Gəncəvi Beynəlxalq Mərkəzindəki həmkarlar, müxtəlif ölkələrin yüzə yaxın sabiq dövlət başçıları, bu ədalətli, möhtəşəm qələbəyə görə çox sevinirik. Bu qələbə nəhayət ki, qanunun tələbini, beynəlxalq nizamı bərpa etdi. Biz qələbəni qeyd edən Azərbaycan xalqı ilə birlikdə idik. İndi isə sizin ambisiyanızı bölüşürük. Prezident Əliyevdən də eşitdiyimiz kimi, erməni işğalçıları tərəfindən dağıdılan, bombalanan ərazilər indi Azərbaycanın yeni, müasir və sülhpərvər planlarının tərkib hissəsidir. Biz regionda yeni texnologiyalar, yeni evlər, yeni magistrallar, yeni infrastruktur layihələrini görürük. Bu, yeni baxış bucağıdır. Ona görə biz Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin bu layihələri dəstəkləməsi üçün əlimizdən gələni edəcək, işğaldan azad edilmiş ərazilərdə inkişafın sürətlə getməsi üçün daha çox beynəlxalq əməkdaşlıqlara getməyə çalışacağıq. Siz Azərbaycanın imkanlarından da danışdınız. Biz söhbətimizin gedişində dünyanın super güclərindən də misal çəkdik, Çini xatırladıq, Amerika Birləşmiş Ştatlarını xatırladıq. Qəribə bir situasiya var. Azərbaycan, baxmayaraq ki, kiçik respublikadır, dünyanın super gücü deyil, Amerika Birləşmiş Ştatları kimi, Çin kimi, Rusiya kimi. Buna baxmayaraq, böyük ürəyi var. Neftini də bölüşür, qazını da bölüşür. Pandemiya şəraitində imkansız dövlətlərə kömək eləmək də əlindən gəlir. Ümumdünya Səhiyyə Təşkilatına maddi yardım dedir və eyni situasiyada güclü dövlətlər özlərini başqa cür aparırlar. Onlar vaksinin yox, virusun müttəfiqi kimi çıxış edirlər və əllərində olan vaksinlərdən də təzyiq vasitəsi istifadə edirlər. Nədir bunun səbəbi sizcə? I agree with what you described and that's the situation. Sizin təsəvvür etdiklərinizlə razıyam. Bugün vəziyyət belədir. Ümid edirik ki, böyük güclər dünyanın əsas prinsiplərini dəstəkləyəcəklər. Bugünsə təəssüf ki, onlar öz maraqlarını dəstəkləyirlər. Onların maraqları müxtəlifdir. Ümid edirik ki, uşaqlarımız üçün sülh və firavan dolu bir həyat şəraiti yaradacağıq. Lakin indi biz daha çox dağıntı və qarşıdurmalar görürük. Mən bir prezidentin müdürü kəlamını xatırlatmaq istərdim. Bir millət xəyalları qədər böyükdür. Öz ərazisi qədər, ordusu qədər deyil. Bu kəlam İsrail prezidenti Şimon Peresə məxsusdur. İsrail kiçik bir dövlət idi. Regionda qeyri-sabit vəziyyətin hökm sürdüyü bir ərəfədə, İsrail böyük düşünməyə başladı və nəticədə istər iqtisadi, istərsə də digər müxtəlif sahələrdə yetərincə irəliləyiş əldə edə bildi. Ona görə də mən həm öz ölkəm Balqarıstanın, həm də Azərbaycanın böyük düşünməsini arzulayıram. Biz bir olub xəyallarımızı reallaşdırmalıyıq. Gəlin Çinə nəzər salaq, onların xəyallarına. Bugün onların xəyalları gerçəkləşir. Onlar ölkədə yoxsulluq səviyyəsini aşağı salırlar, sürətli qatarlar çəkirlər, aya raket göndərirlər. Onlar bu uğur dinamikasını qoruyub saxlayırlar. Azərbaycan, eləcə də Balqarıstan anlamalıdır ki, böyük güclər dünya nizamına, uzun müddətli planetə tövhə verməkdən maraqlı deyillər. Böyük güclər arasında böyük qarşıdurmalar var. Amma onu da nəzərdə saxlamalıyıq ki, ölkələrimizin və regionun inkişaf etməsi bizim özümüzdən də asılıdır. Ona görə biz, Nizami Gəncəvi Beynəlxalq Mərkəzində çox fəallıq və prinsiplərimizə sadiqik. Bu Beynəlxalq Mərkəz vasitəsilə dünya liderlərini bir araya gətirə bilirik və onlar da bizim tolerantlıq, anlaşma, Azərbaycanın region və onun hüdudlarından kənardakı əhəmiyyəti barədə xəyallarımızın, arzularımızın olduğunu görürlər. Artıq Nizami Gəncəvi Beynəlxalq Mərkəzi BMT-nin kiçik modelinə çevrilir və günbəgün daha da güclənir. Biz bunu müdafiə edirik. Nizamsız bir dünyada biz yenidən təşkil oluna, xəyallar qura, xəyallarımızın gerçəkləşməsi üçün daha çox çalışa bilərik. Təşəkkür edirəm, cənab prezident. Bizim bugünkü söhbətimizi Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin studiyasından Real Təhlil İnformasiya Mərkəzinin əməkdaşları təşkil etdilər. Qonağımız Rozen Plevneliyev idi, Balqarıstanın keçmiş prezidenti, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin üzvü. Biz cənab Plevneliyevlə dünyada, regionda və o cümlədən Azərbaycan ətrafında baş verən prosesləri müzakirə edirdik. Salamat qalın. Nizami Gəncəvi Mərkəzinin başqa bir üzvü.
İsrail'in en nüfuzlu siyasetçilerinden biri Sipi Livni ile biz Netanyahu'nun hakimiyetten gitmesinden sonraki İsrail müzakere ettik. Onu da diyeyim ki, Netanyahu'nun hakimiyetten gidişinden sonra Tel Aviv-Bakı münasibetlerine göre narahat olanların da suallarının cevabı var. Böylelikle, Nizami Gəncəvi Beynəlxalq Mərkəzi ilə Real Təhlil İnformasiya Mərkəzinin birgə layihəsi olan Beyin Mərkəzində ikinci qonağımız Sipi Livnidir. Hamını Realın və Nizami Gəncəvi Mərkəzinin fikir paytaxtına, Beyin Mərkəzinə dəvət edirəm. Salamat qalın. Birinci sualımız xanım Sipiyə bu olacaq ki, Binyamin Netanyahu getdi. Özü ilə nə yapardı və Naftali Bennett gəldi, özü ilə nələri gətirdi. İsraildə baş verənlər İsrail və İsrail dövlətinin gələcəyi ilə bağlı tamamilə müxtəlif baxışlara sahib olan müxtəlif siyasi liderlərin koalisiyasıdır. Onlar hazırda İsraildə ən vacib olan məsələlərlə məşğul olmaq üçün bu koalisiyanı yaratmağa qərar verdilər. Söhbət iqtisadi, sosial məsələlərdən gedir. Hökumət üzvlərini birləşdirən bir amil də odur ki, onlar Netanyahunu artıq baş nazir kimi görmək istəmədilər. İndi isə əsas problem İsrail dövlətinin mənfəəti üçün birlikdə çalışa bilməkdir. Biz bilirik ki, Bennett biznesmendir, startapda irəli düşüb və eyni zamanda keçmişdə döyüş zabiti olub. Və daha kimdir Bennett? Necə təqdim eləmək olan Azərbaycan cəmiyyətinə? Naftali Bennett siyasətə gəlməyə qərar verən iş adamıdır. Hökumətin məqsədi İsrailin iqtisadi dövriyyəsini təmin etməkdir. İsrail ümumiyyətlə startap millətidir. Biz bununla fəxr edirik. Biz virus xəstəliyini məğlub etdikdən sonra post-covid dövrünə girmişik və indi iqtisadi sosial vəziyyəti nəzərə almalıyıq. İsraildə demək olar ki, iki baş nazir var. Bir tərəfdə Naftali Bennett, digər tərəfdə isə Yair Lapid. Onlar birlikdə işləməyə qərar veriblər. Hökumət tək bir şəxsdən ibarət deyil. Onlar birlikdə iş görəcəklər. O, anlayır ki, iqtisadiyyat dedikdə, söhbət təkcə ümumi mənada makro iqtisadiyyatdan getmir. Həm də bu iqtisadiyyatın xüsusi olaraq ciddi şəkildə idarə edilməsindən gedir. İnanıram ki, o yeni hökumətin tərkibində bu mənada öz qabiliyyətindən istifadə edə biləcək. Yair Lapidin işi deyəsən sonraki 2 ildə olacaq. İndi əsas işi görməlidir, mən bilən, cənab Bennett. Və onun görməli olduğu əsas iş heç şübhəsiz ki, Fələstin probleminin həllində müəyyən irəliləyişlərə nail olmaqdır. Bu irəliləyişləri siz necə görürsünüz və ümumiyyətlə belə bir irəliləyişin olacağına inanırsınızmı? Biz əvvəlcə bunu anlamalıyıq ki, İsrail indi koalisiya ilə idarə olunur. Koalisiya tərkibində isə müxtəlif siyasi baxışları olan şəxslər var. Bir tərəfdə mərkəz solçular, digər tərəfdə mərkəz sağçılar yer alır. Mərkəz solçular inanırlar ki, iki xalq bir yerdə yaşaya bilər. Mərkəz sağçılar isə ilhaqın doğru olduğunu düşünürlər. İki fərqli siyasi baxış bucağı var. Onlar məsələnin həlli yolunu qarşılıqlı anlaşma ilə tapmalıdırlar. Ona görə çalışacaqlar ki, bir müddət bu problemlə məşğul olmasınlar. Qarşılıqlı anlaşmaya gələ biləcəkləri məsələləri həll etsinlər. Siz koalisiyalı idarədən danışdınız və mən onda icazəniz bizim tamaşaçılarımıza məlumat verim ki, hökuməti səhvlənməmsə 7 partiyadan ibarət koalisiya idarə edəcək. Çoxdan idi belə bir hadisə baş vermirdi. Sizcə bu yaxşıdır yoxsa pisdir? Açığı biz bu sistemi keçmişdə dəyişməyə çalışmışıq. Baş nazirin birbaşa səs verməklə seçilməsini və ona belə bir koalisiyaya ehtiyac olmadan prezident kimi davranması üçün səlahiyyət verilməsini istəyirdik. Lakin bu baş tutmadı. Təbii ki, yaxşı deyil. Bu, inanılmaz siyasi dram yaradır və hazırki hökumətin düşdüyü kimi ağla sığmaz vəziyyətə səbəb olur. Gələcəkdə siyasi idarə etmə forması dəyişənədək, hələlik əlimizdə olan idarə etmə forması budur. Azərbaycanda İsraildə gedən prosesləri həm də ona görə diqqətlə izləyirlər ki, İsrail-Azərbaycan münasibətləri son zamanlar özünün ən yaxşı vaxtlarını yaşayır. Və biz yeni hökumətdən, Naftali Bennett hökumətindən Azərbaycana
yanaşmanı necə görürük? Hər şey yenə də yaxşı olmaqda qalacaq, yoxsa proqnozlaşdırılması mümkün olmayan məqamlar var? It should be better. I mean, the relations between Israel and Azerbaijan are a consensus within Israel. Daha da yaxşı olmalıdır. İsraildə ümumi rəy belədir. Bütün siyasi liderlər anlayır ki, Azərbaycanla əlaqələrin davam etdirilməsi İsrailin marağındadır. Azərbaycan prezidenti bu əlaqələri daha da genişləndirib. Yeni layihələrin ərsəyə gəlməsində maraqlı olduğunu bildirib. Biz birlikdə daha çox mənfəət əldə edə, daha çox qazana bilərik. İnanıram ki, bu anlayışla əlaqələrimizi daha da genişləndirməliyik. Regiondakı dövlətlərlə münasibətin normallaşdırılması bu prosesi daha da asanlaşdıra bilər. Əminəm ki, təkcə təhlükəsizlik məsələsində deyil, eyni zamanda sivil sektorda, iqtisadiyyat, turizm sahəsində, sizin bir qədər əvvəl qeyd etdiyiniz startap sahəsində görüləcək çox sayda iş var və əlbəttə insanların əksəriyyəti təkcə regional problemlərin deyil, eyni zamanda qlobal problemlərin də həllində maraqlıdırlar. İndi Amerika Birləşmiş Ştatlarında da yeni administrasiya var. Onların siyasəti multilateralizmə doğru dəyişir. Odur ki, inanıram ki, İsrail və Azərbaycan birlikdə səmimi dialoqlara gedə, müxtəlif məsələlərdə necə əməkdaşlıq etmək lazım olduğunu, bunun üçün ən yaxşı yolun nə olduğunu anlaya bilərlər. Bu çox vacibdir. Onda bu kontekstdə belə bir sual vermək istəyirəm. İsrailin hərbi sənayesini gələcəyini necə görürsünüz? Yəni biz nə qədər arxayın ola bilərik ki, İsrail tərəfdaşları ən azı sədaqətli müştəriləri və sözün birbaşa mənasında silahdaşları ilə formalaşdırdığı münasibətləri qoruyub saxlayacaq. I think that since we've seen a new in a way a new Middle East in the last Son bir il ərzində Yaxın Şərqdə vəziyyətin dəyişdiyini görürük. Düşünürəm ki, cənab Bennett və yeni İsrail hökuməti çalışacaq ki, indiyə qədər əldə olunan nailiyyətləri qorusunlar. Xüsusi qərarlara gəlincə isə bunun üzərində bir müddət çalışmaq lazımdır. Hansı xüsusi siyasətin izlənməli olduğunu görməyə çalışacağıq. İndi isə bunu anlamaq çox tezdir. Hökumət yenicə qurulub. Müxtəlif mövqelərdə müxtəlif nazirlər var. Onlar öz fikirlərini toplayıb öz siyasətlərini təqdim etməlidirlər. İndi hər hansı bir böyük dəyişiklik görmürəm. Gələcəkdə isə vəziyyətə baxacağıq. So I don't see a huge change right now, but let's see in the future. COVID-19 yeni iqtisadi mühit yaradı bütün dünyada, o cümlədən də İsraildə. Heç şübhəsiz ki, İsrailin bizi tanış olan adı Libermanı kifayət qədər ciddi sınaqlar gözləyir. Ağır iqtisadiyyatdan çıxış proqramı. Necə proqnozlaşdırırsınız belə bir vəziyyəti İsrail hökumətinin özü üçün, yeni hakimiyyətə gəlmiş qüvvələr üçün? Cənab Libermanın qarşısında böyük problemlər var. Bura eyni zamanda qarşıdakı 140 gün ərzində yeni büdcənin formalaşdırılması da daxildir. Bu çox mürəkkəb işdir. O, müxtəlif nazirliklərin dəstəyini almalıdır. Ona görə o, bu müddət ərzində diqqətini təkcə bu məsələyə yönəldəcək. O, azad iqtisadiyyata inanır. Lakin Liberman eyni zamanda azad iqtisadiyyatla açıq iqtisadiyyat arasında müvazinəti tapmalıdır. Burada söhbət həm də hökumətin köməyinə və dəstəyinə ehtiyac olanlar üçün təhlükəsiz şəbəkənin təmin edilməsindən gedir. Çox güman ki, qarşıdakı 2-3 ay ərzində Liberman bu məsələləri həll edəcək. Mənim müşahidələrim belə deməyə əsas verir ki, Netanyahu'nun dövründə İsraildə xüsusi bir ideologiya yox idi. Rəqiblər Netanyahu'ya qarşı mübarizə aparırdılar. Netanyahu'nun düşərgəsində olanlar da təbii ki, Netanyahu'nu müdafiə edirdilər. Bir növ ideologiyanın adı Netanyahu idi. Bennett hökumətinin təklif edəcəyi ideologiya varmı? Yəni, İsrailin yeni ideologiyası, yeni şüarı nə olacaq? I hope so. For now it's a political unity. Ümid edirəm ki, olacaq. Hazırda İsraildə sadəcə siyasi birlik var. Lakin bu siyasi birliyin siyasi səbəbləri mövcuddur. Səbəb isə Netanyahunu ofisindən kənarlaşdırmaq idi. İndi isə yeni dialoqa getmək və ortaq məxrəcin və ya ideologiyanın formalaşması üçün müzakirələrə başlamaq vaxtıdır. Hökumətin tərkibindəki müxtəlif fərqli fikirlər səbəbi ilə bunun asan olacağına inanmaq çox çətindir. Hökuməti qorumaq üçün onun üzvlərinin bir-birinə ehtiyacı var. Əslində çox həssas vəziyyətdir.
Bizə müəyyən bir müddət lazımdır. Hələlik onlar yeni ideologiya arxasınca getməyə deyil, hazırda vacib olan məsələlər üzərində çalışmağa qərar veriblər. Bu məsələlərin nə olduğunu isə hamımız görəcəyik. Xanım Livni, daha bir sualım ilə Netanyahu ilə bağlı olacaq. Onun aqibəti necə oldu? Bu ondan asılıdır. Hər bir siyasətçi özü öz qərarını verməlidir. Hələlik o, müxalifət lideri olmaq barədə qərar qəbul edib. Onun şəxsi qərarıdır. Bu barədə mənə nəsə demək düşməz. Təşəkkür edirəm. Mən tamaşaçılarımıza bir daha təqdim etmək istəyirəm. Zibbi Livni İsrailin ən nüfuzlu siyasətçilərindən biriydi. Bugün Nizami Gəncəvi və Xalq Mərkəzinin studiyasında qonağımız. Təşəkkür edirəm sizə. Çox sağ olun.